AirPodslar, yəni simsiz qulaqlıqlar beynimizə radiasiya verirmi? Sosial şəbəkələrdə son zamanlar müzakirə edilən bu mövzu ilə bağlı elmi araşdırmalara istinad olan maraqlı bir xəbər hazırlamışıq. Bundan əlavə həddindən artıq arıq olmaq da ölüm riskini artırırmış. Çox maraqlı xəbərlərimiz var, bizi sona qədər izləyin. Saf televiziyasında tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Süni intellektlə uşaqlarda xərçəngin müalicəsinə 50 milyon dollar vəsait ayrılıb. Amerikanın prezidenti proqnozlara əsaslanaraq gələcəkdə bir çox dünyada mövcud olan uşaqların xərçəngdən əziyyət çəkəcəyi ehtimalını nəzərə alaraq bu vəsait ayırıb. Süni intellekt uşaqlarda xərçəng ilə mübarizəyə cəlb edilir. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump süni intellektdən istifadəni uşaqlarda xərçəng ilə mübarizəyə yönəldən yeni fərman imzalayıb. O, Ağ-Evdə keçirdiyi tədbirdə bu addımın diaqnostikanı sürətləndirəcəyini, klinik sınaqları daha effektiv edəcəyini və profilaktikanı gücləndirəcəyini bildirib. Yeni təşəbbüs çərçivəsində 50 milyon dollar ayrılacaq. Bu vəsait Trumpın prezidentliyinin ilk dövründə başladılan uşaq xərçəngi üzrə məlumat toplama təşəbbüsünün maliyyəsini 2 qat artıraraq ümumilikdə 100 milyon dollara çatdıracaq. Layihə böyük həcmli tibbi məlumatların toplanması və onların süni intellekt vasitəsilə təhlilinə yönələcək. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə dünyada hər il 19 yaşadək 400 min uşaq və yeniyetmə bu xəstəliyə tutulur. Gün ərzində telefondan sadəcə 2 saat istifadə edə biləcəklər. Yaponiyanın bir şəhərində merin aldığı qərardır. Kimliyindən asılı olmayaraq, yaşından asılı olmayaraq insanlar sadəcə gün ərzində 2 saat mobil telefon istifadə edəcəklər. Mer isə bu qərarını ona əsaslandırıb ki, şüadır, insanların sağlamlığına ziyandır, eyni zamanda bir-birləri ilə ünsiyyəti də əngəlləyir. Sizin əlinizdən telefonu alsalar gün ərzində və 2 saat versələr, buna necə baxarsınız? Şərhlərdə mütləq fikirlərinizi bizə yazın. Yaponiyada şəhər meri mobil telefondan gündə yalnız 2 saat istifadəyə icazə verdi. Oktyabrın 1-dən Yaponiyanın Toyaki şəhərinin sakinlərinə işdən və ya dərsdən kənarda gün ərzində mobil telefon, planşet, oyun konsolu və hətta kompüterdən cəmi 2 saat istifadə etməyə icazə verilib. Qəzetin yazdığına görə bu məhdudiyyətin qoyulması ideyası şəhər meri Masafumi Kuokiyə ağlına getdikcə daha çox məktəblinin dərsdən yayınması barədə məlumat verilməsinə sonra gəlib. Mer bu tendensiyanın mobil qurğulardan və oyunlardan asıllıq ilə əlaqələndirilib. Yeni qayda əsasən simvolik xarakter daşıyır, çünki mobil telefondan istifadəyə nəzarət etmə imkanı yoxdur və heç bir cərimə nəzərdə tutulmur. Artıq sınmış sümükləri metal implantlarla birləşdirməyə ehtiyac qalmayacaq. Alimlər elə bir süni yapışqan gel kəşf ediblər ki, 3 dəqiqə ərzində sınmış sümüyü bir-birinə bərkidir. Günü-gündən alimlərin bu kəşfləri bizi təəccübləndirməyə davam edir. Sümük sınıqlarını əməliyyatsız sağaldan yapışqan. Çinli alimlər sümüklərin bərpasında böyük yeniliyə imza atıb. Əvvəllər əməliyyat, metal lövhələr və vitrinlərlə müalicə edilən sümük sınıqları artıq cəmi 3 dəqiqəlik inyeksiya ilə sağaldılır. Bu, Hangzhou Yuannang Biotechnology şirkəti tərəfindən hazırlanmış xüsusi Bone 02 adlı bioyapışqanın sayəsində mümkün olub. Yeni bioyapışqan əməliyyatsız və ağrısız şəkildə sınıqları bərkitməyə imkan verir. Bone 02-nin ən böyük üstünlüklərindən biri onun qanla zəngin mühitdə belə effektiv işləməsidir. Bu isə digər yapışqanların çoxunda mümkün deyil. Alimlərin fikrincə bu yapışqan zamanla orqanizmdə sorularaq yerini normal sümük toxumasına verir. Beləliklə əlavə metal implantlara və ya onların sonradan çıxarılması üçün ikinci əməliyyata ehtiyac qalmır. İlk klinik sınaq artıq uğurla həyata keçirilib. Bilək sümüyü sınığı olan bir xəstəyə yalnız bir inyeksiya olunub və 3 ay sonra aparılan rentgen müayinəsi sümüyün tam və düzgün bitişdiyini göstərib. Heç bir çətin reabilitasiya prosesi tələb olunmayıb. Hazırda Bone 02 üzərində 150-dən çox xəstənin iştirakı ilə klinik sınaqlar davam etdirilir və ilkin nəticələr olduqca ümidvericidir. AirPodslar, yəni qulağımıza taxdığımız simsiz qulaqçıqlar.
nə qədər insan sağlamlığına ziyandır və radiasiyadır, insan beynini zədələməyi haqqında kifayət qədər blogerlərin son zamanlar paylaşdıqları videolar var və bütün dünya hazırda bu radiasiyadan danışır. Araşdırdıq. AirPodsların verdiyi radiasiya nədir və həqiqətən də insan başını mikrodalğalı sobaya soxub orada 3 dəqiqə saxlayacağı qədər ziyanlıdırmı? Bu sualın cavabını elm verir. Biz də dinləyək. Son günlər sosial şəbəkələrdə paylaşılan bir video geniş müzakirələrə səbəb olub. Videoda iddia edilir ki, simsiz qulaqlıqlar beyin nahiyəsində 140-160 dəfə çox radiasiya yayır. Kabel ilə bağlanan qulaqlıqlarda isə bu radiasiya demək olar ki, sıfırdır. Həmin şəxs bildirir ki, bu radiasiya beyin toxumalarında istilik yaradır və xərçəng riskini artırır. Video izləyicilərə paylaşım etməyi, diqqətli olmağı tövsiyə edir. Bu cür iddialar ictimaiyyətin diqqətini çəkir. Lakin doğrudanmı simsiz qulaqlıqlar sağlamlıq üçün təhlükəlidirmi? Aşağıda elmi mənbələrə əsaslanan analiz və ekspert qiymətləndirilməsi təqdim olunur. Əvvəlcə görək radiasiya nədir? Qulaqlıqların yaydığı radiasiya elektromaqnit sahələrində radiofrekans radiasiyasıdır və bu qeyri-ionlaşdırıcı radiasiya kateqoriyasına daxildir. Qeyri-ionlaşdırıcı radiasiya atomları ionlaşmaq gücünə malik deyil. Yəni birbaşa genetik materiyanı məhv edən təsiri yoxdur. Bəs bu haqqda tədqiqatlar nə deyir? Mövcud elmi icmal və meta tədqiqatlar göstərir ki, simsiz qulaqcıq istifadəsinin beyin və sinir sistemi xərçənginə səbəb olduğuna dair güclü sübut yoxdur. Təhlillər və ekspertlərin fikrincə simsiz qulaqlıqların yaydığı radiasiya səviyyəsi beynin qarşısında yerləşən mobil telefonların yaydığı radiasiyadan belə çox aşağıdır. Məsələn, fakt yoxlama araşdırmasında mühəndislik professorları bildiriblər ki, AirPods-u taxmaq beyninizi mini mikrodalğalı sobaya qoymaq kimi iddiaları elmi baxımdan əsassızdır. Snopes kimi fakt yoxlama resursları bu tip iddiaların doğru olmadığını bildirib. Hazırki elmi konsensus belədir. Simsiz qulaqlıqların beyin və xərçəng riski ilə birbaşa əlaqəsi barədə möhkəm elmi sübut yoxdur. Sosial mediada dolaşan 140-160 dəfə radiasiya və beyin işlənməsi kimi iddialar faktlara əsaslanmır və dəqiqləşdirilməmiş ölçü metada və elmi protokol nöqteyi nəzərindən mötəbər hesab edilmir. Lakin ehtiyatlılıq məqsədi ilə istifadəni məhdudlaşdırmaq istəyənlər üçün praktik tətbiqlər mümkündür. Yadınızdadırsa bir neçə gün əvvəl alimlərin insan dərisindən yeni bir adam yaratmağı ilə bağlı məlumat vermişdim. Artıq eyni cinsli 2 kişi və yaxud da 2 qadın ailə qurublarsa, övladları dünyaya gələ bilər. Sadəcə ikisinin dərisindən toxumalar götürməklə. İndi də bütün bu şoka salan bizi xəbərlər azmış kimi alimlər neyron yarada biliblər. Canlı bir neyron. Yəni insanın Allahlıq iddiası dayanmaq bilmir ki, bilmir. Alimlər süni neyron yaradıb. Massachusetts Universitetinin alimləri insan beyninin fəaliyyətini təqlid edə bilən inqilabi texnologiya üzərində işləyərək canlı neyron hüceyrələrinin davranışını tam şəkildə təkrarlayan süni neyron hazırlayıb. Bu neyron həyəcanlana bilir, öyrənmə qabiliyyətinə malikdir və kimyəvi siqnallarla reaksiya verir. Yeni süni neyronun əsasını memristor adlanan yaddaşa malik olan rezistor təşkil edir. Bu cihaz Geobacter bakteriyasının zülallı nanohissəciklərindən hazırlanıb. Tədqiqatçılar əlavə olaraq neyronu kimyəvi sensorlarla təchiz edib. Bu sensorlar ionlara və neyromediatorlara reaksiya verir və süni neyronun fəaliyyətini ətraf mühitdən gələn kimyəvi siqnallara uyğun olaraq tənzimlənməsinə şərait yaradır. Eksperimentlər zamanı süni neyron insan ürəyinin hüceyrələri ilə uğurla qarşılıqlı əlaqə qurub. O, ürək hüceyrələrinin yığılmalarını izləyib və noradrenalin kimi maddələrə reaksiya verib. Alimlər bildirir ki, bu texnologiya hələlik erkən mərhələdədir və yalnız laboratoriya şəraitində istifadə olunur. İllərdir artıq çəkinin ziyanları barədə məlumat veririk ki, kök olmaq sadəcə vizual olaraq deyil, eyni zamanda bədənin müxtəlif orqanlarına ağırlıq verir, xüsusən də ürək çox daha əziyyət çəkir çəkili insanlarda. Amma bugünkü xəbərimiz bunun tamamilə əksini deyə bilərəm. Məsələ burasındadır ki, alimlərin yeni araşdırması göstərib ki, həddindən artıq arıq insanların ölüm riski çəkili insanlardan daha çoxdur.
Maraqlı xəbərdir, baxaq. Çox arıq olmaq ölüm riskini 3 dəfə artırır. Danimarkalı alimlərin apardığı geniş miqyaslı araşdırma göstərib ki, az çəkili insanların ölüm riski artıq çəkidən əziyyət çəkənlərlə müqayisədə daha yüksəkdir. 85 mindən çox iştirakçının daxil olduğu bu tədqiqatda iştirakçıların orta yaşı 66 olub və onlar 5 il müddətində müşahidə edilib. Bu müddət ərzində 7555 nəfər vəfat edib ki, bu da ümumi iştirakçıların 8%-ni təşkil edir. Tədqiqatın aparıcı müəlliflərindən biri, Aarhus Universitetinin xəstəxanasından doktor Sigrid Gripscholl qeyd edib ki, bəzi insanlar xroniki xəstəliklər səbəbilə çəki itirir və bu da ölüm riskinin yüksəlməsinə səbəb olur. Yəni, təkcə az çəki deyil, onun səbəbi də mühüm rol oynayır. Məsələ ilə bağlı mütəxəssislər vurğulayır ki, arıq insanlarda da bəzən xolesterin və şəkər səviyyəsi yüksək olur və bu da infarkt, insult kimi ürək-damar xəstəliklərinə səbəb olur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.